Sizin Oğuz bayramı münasibatıyla atam ağa Ali ve öz adımını təbrik edirəm. Azərbaycan xalqı sizi atan Hacı Zülfüqar ve öz adımızdan səmimi qəlbdən təbrik edirəm. Hamınıza uğurlar arzulayıram. Əziz Azərbaycan xalqı, sizin Novruz bayramı ilə əlaqədar atam Zakir Mustafayev adından və öz adından səmimi qəlbdən təbrik edirəm. Əziz Azərbaycan xalqı, sizin Novruz bayramı münasibəti ilə atam Zakir Mustafayev və öz adından sizi təbrik edirəm. Əziz Azərbaycan xalqı, sizin Novruz bayramı münasibəti ilə atam İbrahim Xudaverdiyev və öz ailəmiz adından təbrik edirəm. İnşallah ki, zindanda olan mücahid qardaşlarımızın azadlığı ilə işğal altında olan Qarabağ torpaqlarımızda bu gözəl bayramı keçirdik. Əziz Azərbaycan xalqı, sizi səmimi qəlbdən ailəmizin adından təbrik edirik. Allah qarşıda gələn günlərimizi xeyirli etsin. Bacı xalqı, sizi atam Hacı Talib və ailə vadında sizin Oğuz bayramına görə təbrik edirəm. Allah məhbuslarımızın qapısını açsın və gələdir bu bayramı məhbuslarımızla birlikə qeyd edək. Allah bütün zalimləri